O şıraşı Mehmet de deyir ki, sən kimdə olmasan vərəmlər ağlar, ilə dönər ona akşam sabahlar. Hökümünə tabidir qayalar dağlar, güclüyü güçsüzdən, yayındıran pul. Yenə yadıma düşdü bir sir edirsən, yoxsulu yazığı köykür edirsən, çox olduğuna çox da tədbir edirsən, düşünməz adamı, doyunduran pul. Bazarın gülüsən, alıb satırsan, soyda qurbanı ələ verirsən, yavaş yerişlər yorğaladırsan, könlü könlə dəyindirən pul. Məhəmmədə biçar olur milləri, söhbət ilə keçirir əziz günləri. Şərabı çox içib görməyənləri, sərxoş yatızdıransan, oyunduran pul.